Salam, hörmətli dinləyicilər. Bu gün biz sizə Windows-da üç ötnü zapis yenə yəni ki, ayrı-ayrı pozvolitirlər yaratmaq, əyüzlər e, yaratmaq. Beləki, netə daxil olub. Bu hissədə set parametrləri vururuq. E, Burada indi məndə açıq idi bura. Yəni qayıdaq də lapset parametrlə və burdan biz seçirik üç ötnü zapis. Bunu press ilə dəlaşdırım. Siz yaxşı görə biləsiniz. Ə çətəniz abisi, yəni burada məndə hələlik Androiddir. Eee bu başqa proqramın nə çıxdı, okey. Simyə itrü giluti vururam. Məsəl etdim ki, ailə və başqa adamlar. Eee dəbab çəlin simyə, yəni ailə üzünə əlavə eləmək olar. Bu nə üçündir? Ola bilər bir, bir kompüterdan bir neçə adam istifadə etmək istəyir. Eləyir. Doyuz amma burada bizdə indi gəlib elə çıxır ki, hər stiki ayrı-ayrı profilləri olsun ona görə yəni kompüterdə. Eh Davinci Resolve-un simyə, Davinci Resolve-u dələtə kompüterə. Yəni ailə üzvünü əlavə elmə və yoxda başqa bir adamı əlavə elmə. E, gəlin birinci baxaq ailə üzvü Davinci Resolve-un simyə. Eh vırırıq göstərir qaçılsa. Təba uçu nəzab siribönqü, yəni uşaq üçün və təba uçu nəzabuz zroslu, yəni böyük üçün. Burda deməli biz ə, gəlin uşaq üçün birinci seçi seçirəm və burda isə göstədik ki, elektron ünvanı olmalı, Microsoft-un qeydiyyatdan keçməlidir və ünvanı olmalı. Deməli, yoxdusa ünvanı, onda biz də göstərirük qazın xüsusə təba net adres, yəni yoxdur adresi ə 10uncu email yaradırıq Microsoftda qeydiyyatdan keçərək. Ətkivə emailə adını yazırıq, emailı, sonra şopotika nə olması olacaq, parol qoyuruq, ölkəni seçirik, ad günü seçirik və daliyə vururuq. İndi mən nazad vurdum, yəni ardını getmirəm. Qeydiyyatdan Get keçən bunların hamısının İnternetdəki açıqdır, Microsoftda. Mmm Gelin Minecraft DG. Böyle bir sayede düşür account Microsoft burada e, evet. White var. Gelin biraz bu büyük gidelim. White var. White'ı vuram. Deməli, burada biz parolu yazırıq və yaxud da telefon hansı telefon gətirəmişi sorub, təz elektron poçtdən yazırıq. Sonra əgə telefon gətirəmiş, xəcik gətirədik geydir, göstərmişik, telefon nömrəsi yazırıq, daxil vururuq və s. İndi isə bunu məyənləmicə bütün hamısı onlar gedib düşür. Üçüncü apps-dən 1 minus var ki, lüboy bir yerdən biz kirib öz sayta, Microsoft saytına girib uçotunuzu abtisimizi idarə eləyə bilərik. Onun üçün bizə yeni ehtiyac çoxdur. Kiçik sazdad, çünki burada məhz uçotunuzu abtis yaratmaq məslət görmürəm Windows-unda, sərf eləmir. Amma başqa yerlərdə yaradı, yəni proqramlarla yaratmaq olan. Məsələn, Kaspersky devarı, Kaspersky Develop var o üçötün səbirsiz yaratmaq yeri. İstəsəz yarada bilərsiz. Getdiyinizə görə çox sağ olun. Gələn videolar, keçdər, hələ -həl.